Salam hörmətli izləyicilərimiz. Deməli Hövsan qəsəbəsi, Hövsan bağları. Ticarət mərkəzi ilə üzbəüz 4.5 sotda 2 mərtəbə 6 otaqlı bağ evimiz çıxıb satışa. Bağda yaşayış yoxdur hal-hazırda. Yüngülvari təmirə ehtiyacı var. Çox geniş həyəti var, qazı suyu var, işığı var. Dənizə yaxındır. 2 mərtəbədir. Mərtəbə arası monolitdir. Sənədlər qaydasında kupçalıdır. Bax belə bir evimizin çöl görünüşü. Biraz baxımsızdır yaşayış olmadığına görə, amma qiymətinə görə çox münasibdir. Ətraf yaşayışdır, bağlardır. Birinci mərtəbəyə daxil olan kimi sol tərəfdə mətbəxdir. Burada bir otaqdır. Bu ikinci otaqdır. Bu da üçüncü otaq. Otaqlar genişdir, hündürdür. Bu da birinci mərtəbənin sanitar qovşağıdır. Hamam otağıdır və sanuzel. İkinci mərtəbədə təmirə ehtiyacı var. Amma ümumi götürəndə belə bir vəziyyətdə bu qiymətə yaxşı variantdır. Daxil olan kimi belə bir hol yekə. Bir otaq buradadır. İkinci otaqdır. Bu da üçüncü otaq. Balaca. Bu da ikinci mərtəbənin ümumi sanitar qovşağı. Bu da evimizin balkonudur. Ətraf tam yaşayış, yəni gözəl evlər, dənizə yaxın, əsl bağ yeridir. 4.5 sotda 2 mərtəbə 6 otaqdır. Kommunalları var, kupçası var. Bu evimizin start qiyməti 108 min manatdır. İnşallah real alıcı olarsa qiymətdə razılaşmaq olar.